Ötən gün axşam saatlarından başlayaraq şimal rayonlarından güclü qar yağıb, ən çox yağıntı 23 sm olmaqla Qubanın Təngaltı kəndində qeydə alınıb. Bundan başqa Qubanın rayon mərkəzində 11, Xınalıq kəndində 17, Qırızda 11, Qusar şəhərində 18, Xızının Altağaz qəsəbəsində 17, Xaçmazın Nabran kəndində isə 21 sm qar müşahidə edilib. Ən aşağı temperatur isə Qubanın Xınalıq və Qırız kəndlərində qeydə alınıb. Bu yaşayış məntəqələrində temperatur mənfi 15 dərəcəyə enib. Yağan qar nəticəsində dağlıq ərazilərə gedən yollarda avtomobillərin hərəkətində müəyyən çətinlik yaşanıb. Hazırda biz Quba-Xınalıq yolunun 34-cü kilometrliyində Qırızdəhnə kəndi ərazisindəyik. Gördüyünüz kimi bu ərazidə təxminən 30 sm-ə qədər qar yağıb. Bu da nəqliyyatın hərəkətində müəyyən çətinliklərə səbəb olur. Avtomobillərin hərəkətində yaranan çətinliklərin aradan qaldırılması üçün Quba 5 saylı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin canlı qüvvəsi və ağır texnikaları əraziyə cəlb edilib. Yolun qardan təmizlənməsi istiqamətində tədbirlər görülüb. Bununla belə növbətçi texnikalar və canlı qüvvə 24 saat ərazidə fəaliyyətini davam etdirir. Bildiyiniz kimi bizdə xidmət göstərdiyimiz avtomobil yollarının Quba İsmi Xınalıq avtomobil yolda 5 saylı yol istismar idarəsinin nəzdindədir. Bu yol bildiyiniz kimi dağlıq ərazidən keçdiyi üçün ən çətin yol bu hesab olunur. Ancaq buna baxmayaraq ərazidə olan növbəçi texnikalar və xətti fəhlələrin köməyi ilə həmin yolda yaranmış 30 sm hündürlüyündə qarında növbəçi texnikalar vasitəsilə hərəkət zolağı təmizlənir. Həm Quba istiqamətində, həm də Xınalıq istiqamətində nəqliyyatın təhlükəsiz hərəkətini təmin etmiş. Əgər axşam saatlarında buzlaşma olarsa, bizim idarənin saxlanıcı yerində qunduz ehtiyatımız var və növbəçi texnikalar ərazidə 24 saat fəaliyyət göstərir. Yerli sürücülər də bildirir ki, qış aylarında Quba Xınalıq və digər dağ kəndlərinə gedən yollardan istifadə edərkən diqqətli olmaq lazımdır. Xüsusən avtomobilin şinləri qış fəslinə uyğun olmalıdır. Ümumiyyətlə, bu nabələd sürücülər ümumiyyətlə belə havada gəlməsələr yaxşıdır. Düzdür olsa, burada çətinli şəkildə görsən gəlib getmək. Amma rayon öz kənd şoförləri zadı gəlib getmək rahat. Onlar sepatırlar burada axirət əziyyətlə. Nabələ sürücülərə məsləhətdir ki, bu yollarda ehtiyatla, yəni döngə çoxdur, qar çoxdur, uçqunu var, ona görə ehtiyatı əldən verməsinlər. İndiki azda gördüyünüz kimi, haradasa 20-25 cm olar qarın qalınlığı, bəlkə daha da çoxdur. Biz verdişik, kənd sakinləri onlara bu hal bizimçə adi bir haldır. Kənd sakinləri isə qarın yağmasını həm kənd təsərrüfatı, həm də sağlamlıq baxımından yüksək qiymətləndirirlər. Bu il yağmaq, indi bu vaxtda yağmaq çox yaxşı oldu. Bir 30-35 sant yağıb, bu təsərrüfat üçün gələcək, sakin, təbii meyvələr var burada. O meyvələrin yetişməsi yaxşı olacaq, yazı inşallah yaxşı olar. Sonra otdur, yemdir, heyvanat üçün, malqara üçün. Xeyri çoxdur mu? Çox xeyri var, həm mikrob öldürür, həm təmiz hava. Qışın öz gözəlliyi var da, qarsız qışın ləzzəti yoxdur. Hidrometeoroloqların məlumatına görə gecə saatlarında yolların yenidən buz bağlayacağı gözlənilir. Bu səbəbdən sürücülərdən ehtiyatlı olmaq, zərurət yaranmadığı təqdirdə avtomobillərdən istifadə etməmək tövsiyə edilir.